Reala baxırsınız, hazırda Ağdam'a daxil olmuşuq. Daxil olar olmaz buradakı dəyişiklikləri görməmək mümkün deyil. Çünki aylar öncə bura gələndə başqa bir mənzərəni görürdüsə, indi daha qaynar, daha isti mənzərə ilə qarşılaşırıq. Çünki burada artıq böyük qayıdışın layihəsi, icrası gedir. Ağdamın bərpası üzrə təbii ki, birinci yollardan başlanılıb və daha içində hələ nələr-nələr işlər gedir, onu gedəndə görəcəyik. Hazırda isə mən bildirim ki, dayandığım ərazi Ətyeməzlər kəndi ərazisidir və bu Uzundərə yolu adlanır. Uzundərə yolunda gördüyünüz fondan da gördüyünüz kimi qaynar bir şəkildə işlər davam etdirilir. Ümumiyyətlə, bu yol çox bir böyük bir yol olub, enli yol olub. Təmirdən sonra da iki tərəfli yol olacaq. Mənim informasiyalarımdan da daha dolğu məlumatı bizə təbii ki, kim verə bilər? Zülfü müəllim verə bilər. Ağdamlı, ziyalı və illərini burada keçirmiş. Zülfü müəllim, zəhmət olmasa bu tərəfə xoş gördüyüm, mən birinci növbədə bu işlərlə bağlı sizi təbrik eləmək istəyirəm və çox istəyərdik ki, bütün Ağdamlılar da sizi izləyir, həmçinin də Azərbaycanlılar. Yol haqqında, ümumiyyətlə gedən işlər barədə təəssüratlarınızı. Bilirsiniz, bugün ən xoş günlərdən biridir. Cənab Prezident Ağdam'a 11 dəfə, o cümlədən işğaldan azad olunmuş Ağdam ərazisinə 2 dəfə səfər edib. Və bu səfərin xüsusi əhəmiyyəti var. Ona görə ki, Cənab Prezident Ağdamın bərpası üçün təməli qoydu. Və artıq gördünüz nə qədər böyük işlər gedir. Və bu surətlə gedən iş adamı heyran eləyir. Və biz əminik ki, bax, Cənab Prezident təməlin qoyduğu Bərdə Ağdam yolun bu uzun dərədən keçən hissəsində o dayanmış, burada açıldı, təməlin qoydu və bu yol Ağdama gedən yoldur. Bizi, nətər deyib, öz vətənimizə aparan yoldur. Təşəkkür edirəm Zülfü müəllim sizə. Hələ səfərimiz yeni başlayıb, belə yol infrastrukturundan gördüyümüz işlərdən sizə xəbər verməyə çalışdıq. Ümumiyyətlə, Ağdamla bağlı işlərin icrası ilə bağlı ətraflı məlumatları təbii ki, Real Nefrindən izləyə biləcəksiniz hələlik.